HIV hissəciklərinin CD4 hüceyrələrinə təsir etmə mexanizminin üstündən keçərək müalicə videosuna başlayaq. Birinci HIV CD4 hüceyrələrimizdən biri ilə qarşılaşır. Sonra onların hər ikisinin üzərində olan zülallar sanki bir-birləri ilə əl sıxıb görüşürlər. Bu kiçik əl sıxışma isə HIV-in CD4 hüceyrəsinə daxil olmasına səbəb olur, düzdürmü? O bir növ öz genetik materialını və fermentlərini hüceyrəyə yeridir. Ona məxsus olan tək zəncirli RNA Ekstra transkripsiya olunaraq iki zəncirli DNT-yə çevrilir. Sonra bu iki zəncirli DNT hüceyrəmizə daxil olur və inteqraz fermenti vasitəsilə bizim DNT-mizə birləşir. Növbəti olaraq hüceyrəmiz virus RNT-si istehsal etməyə başlayır, düzdürmü? RNT-lərin bütün növləri istehsal olunur. Bəzən isə hüceyrə heçnə etmir, çünki immun sistemindən uzaq durmaq istəyir. Lakin bu vəziyyətdə o virus RNT-sinin bütün növlərini istehsal edir. Onların bəziləri İF-in RNT genomu, bəziləri isə virus mRNA-sidir. mRNA Emerentes sonralar virus poliproteininə translasiya olunur və İF proteazası tərəfindən ayrılaraq tam yeni İF hissəcikləri kimi qablaşdırılır. Bu hissəciklər artıq yetkin və xeyli yoluxdurucudurlar. Beləliklə qısa təkrarımızı etmiş olduq. İndi isə bu xəstəliyin müalicəsində istifadə edə biləcəyimiz dərmanlardan danışaq. HIV infeksiyalı şəxslər üçün əsas müalicə antiretrovirus preparatlarıdır. Bunu ARV kimi də qısaldırıq. Əslində bunlar HIV-in müalicəsi deyillər, lakin bir neçə fərqli səbəblərə görə çox vacibdir. Birincisi bu dərman vasitələri xəstələrin HIV-ni ağır keçirmələrinin qarşısını alır. Onlar insan orqanizmində HIV-in sayı laboratoriya testlərində aşkarlana bilməyəcək dərəcədə azalır. Zənnindicə virusun qandakı aşağı səviyyəsi ilə əlaqədar olaraq xəstənin yoluxduruculuğu da azalır. Ümumiyyətlə ARV müalicəsində əsas məqsəd virusun səviyyəsini olduqca aşağı dərəcələrdə saxlamaqdır. Bunun HIV infeksiyasının sağalmamasının səbəbi infeksiyanın ilkin mərhələsində yoluxmuş CD4 hüceyrələrindən ibarət böyük bir hovuzdur. Bunlar yanadakının kiçik formalarıdır. Yoluxmuş CD4 hüceyrələri heç nə etmir ki, immun sistemi onları aşkar edib öz yerlərindən kənarlaşdırmasın. Bu yolla onlar antiretrovirus darmandır preparatlarının təsirindən qaçırlar. Sonra istənilən vaxt onlar spontan şəkildə aktivləşir və yeni yoluxdurucu HIV hissəciklərini istehsal etməyə başlayırlar. Gəlin antivirus preparatlarından danışaq. Bu dərmanların 6 əsas qrupu var və onlar HIV-in düzgün funksiya yerinə yetirməsinin qarşısını almaq üçün istifadə olunur. Bu dərmanların hər birinin özünə məxsus təsir mexanizmi var. Tipik müalicə rejiminə ən az 2, üstünlük yolu ilə isə 3 müxtəlif dərmanın eyni zamanda qəbul edilməsi daxildir. Bunu başımıza buyururuq, istəklə şəklidə etmirik. Bunu etmə səbəbimiz odur ki, Yalnız bir dərman qəbulu virusda dərmana qarşı rezistent və ya davamlı olma şansı yaradır və bu təbii ki heç yaxşı deyil, amma eyni zamanda 2-3 müxtəlif dərmanların qəbulu İV-nin rezistentlik qazanmasını çətinləşdirir. Çünki İV çox vaxt rezistentlik qazanmadan və mutasiya etməmiş olur. Buna görə də yəqin ki, xəstənin hansı dərmanlara qarşı rezistentliyi olub-olmadığını öyrənmək üçün əvvəlcədən müəyyən testlər aparılmalıdır. Siyahımız üzərində işləyək. Müalicəmizdə istifadə etdiyimiz iki dərman var ki, onlar burada ən əvvəldə təsir etməyə başlayırlar. Bunlar birləşmə inhibitorlarıdır və GP120 yada GP41 zullallarına birləşirlər. Beləcə onlar HIV-in CD4 hüceyrələrimizə yapışıb daxil olmasının qarşısını alırlar. Onların sayəsində birləşmə mərhələsi baş tutmur. Həmçinin CD4 zülalının yanındakı CCR5 zülalına bağlanan CCR5 antagonistlərimiz var. Əksər situasiyalarda bu CCR5 də HIV-in hüceyrəyə daxil olması üçün vacibdir. Birdən birə bu HIV-in hüceyrələrimizə daxil olması olduqca çətinləşəcək. Bu kilidi tıxmaq kimidir. Kilid tıxandıqda ora açarı salmaq olmur və biz çöldə qalırıq, düzdürmü? CD4 hüceyrələrimizin səthində tonlarla CCR5 proteinləri var və aydındır ki, HIV hissəciklərinin üzərində tonlarla GP41 zülalı var, lakin əsas məsələ dərmanın düzgün dozasıdır. Bununla da zülallar tıxana bilər. Gəlin bunu siyahımızda qeyd edək. Birləşmə inhibitorları 1, bir. CCR5 antagonistləri digər bir antiretrovirus preparatlarının növüdür, amma deyək ki, HIV buradan da irəliyə keçir, o artıq birləşib ya da xəstə birləşmə inhibitorları qəbul etməyib. Bəs bu zaman HIV-in qarşısını başqa harda kəsə bilərik? Yalnızsadırsə bu mərhələdə əks transkriptaza fermentindən danışmışdıq. Bu virus RNTs hüceyrəyə bir dəfə daxil olduqda onu götürüb təkzəncirli dnt yaradırdı, düzdürmü? Bu mərhələdə işimizə yarayacaq iki dərmanımız daha var. Biri rəks transkriptazanın nukleozid inhibitorları, qısa şəkildə desək, ətnidir. Sadəcə burada nəyin baş verdiyi haqqında düşünək. Əks transkriptaza virus RNT-sini istifadə edir, düzdürmü? Bu kobalt mavisi qelbimizdən virusun tək zəncirli DNT-si əmələ gəlir, düzdürmü? Bu daha açıq mavi olandır. Bu yeni tək zəncirli virus DNT-sini bir araya gətirmək üçün əks transkriptaza həmin bölgədə kəsərək Nükleozid tutmalıdır. Sonra isə DNT zəncirini formalaşdırmaq üçün onları birləşdirir. Bilirik ki, nukleotidlər və nükleozidlər DNT-nin inşat materialıdır. Ətni demək olar ki, bizim normal nükleozidlərimizə bənzirlər və bundan tələ kimi istifadə edirlər. Onun bir komponenti də var ki, bu HIV-in rəks transkriptazasının başqa nükleozidin sonuna yapışmasını qeyri-mümkün edir. Əgər bu baş verməsə, bu dinti inşaa edilə bilməz, düzdürmü? Onun inşası dayanır, çünki artıq uzana bilmir, düzdür? Növbəti hissə əlavə edilə birləşdirilə bilmir. Deməli, ətni bucür təsir göstərir. Əkstranskriptaza mərhələsinə mane olmağın digər bir yolu əkstranskriptaza fermentinin özünü tıxamağıdır. Yəqin ki, hörümçək adamın Dr. Osminoq hörümçək toru ilə necə tutduğunu bilirsiniz. Burada da ona bənzər bir şey baş verir. Əkstranskriptazanı tutan bu dərmanlar əkstranskriptazanın qeyri-nükleozid inhibitorları qısaca atqini Ad adlanır. Çünki onlar aks transkriptazanı inhibə edir, lakin bunun nukleozidlə hər hansı bir işi yoxdur. Onlar sadəcə fermentin özü ilə məşğul olurlar. Amma HIV tez-tez olduğu kimi yenə mutasiya etsə, bu dərmanlar işə yaramayacaq. Onda sonraki mərhələyə necə müdaxilə edə bilərik? Burada virusun inteqrozə fermentini qeyd etmişdik və o virusun iki zəncirli DNT-sini tutaraq nüvəyə gətirib bizim DNT-imizə inteqrasiya etdirməyə çalışırdı bu prosesi inhibə etmək üçün inteqriza inhibitorlarımız var belə ki Derman inteqrazaya yapışır və onu möhkəm saxlayır. Bununla da inteqrazə virusun DNT-sini nüvəmizə gətirə bilməyəcək, düzdürmü? Bu da virus DNT-sinin bizim DNT-imizə inteqrasiya oluna bilməməsi deməkdir. Qeyd edim ki, bu mərhələ çox vacib bir rol oynayır, çünki virus DNT-sinin DNT-imizə inteqrasiya olması hüceyrənin apoptozuna, başqa sözlə öz-özünə məhv etməsinə böyük təkan verir. Ümumi qayda olaraq, bu mərhələdə daha az virus DNT-sinin inteqrasiya etməsi daha assedə 4 hüceyrəni itirməyimiz deməkdir. Siyahamıza inteqrazə inhibitorlarını da əlavə edək. Amma tutaq ki, xəstə inteqrazə inhibitorlarını qəbul etmir. Bəs bu halda IVə müdaxilə edə biləcəyimiz növbəti addım nə olacaq? İntegrasiyadan sonra RNT polimeraza gəlirdi, düzdür? O DNT-nin bir hissəsini transkripsiya edərkən təəssüf ki, virusun DNT-si də bu prosesə qatılır və onu da virusun RNT və MRNT-sinə çevirir. Sonra bu MRNT ribosoma gəlir və virus poliproteininə translasiya olunur. Bu virus proteazası vasitəsilə parçalanır. Beləliklə yoluxdurucu olan virus hissəcikləri istehsal edilir, düzdürmü? Amma buna da çare olan dərmanlarımız var və onlar proteaza inhibitor adlanır. Əslində bunun da bir neçə növü var. Amma mənim qeyd edəcəyim dərman proteaza fermentində hər şeyin baş verdiyi aktiv hissəyə birləşir. O, Pac-Man oyunundakı qəhrəmanın ağzına bənzəyir. Bu da fermenti tutur və beləcə virus poliproteini parçalara ayıra bilmir. Bu əladır, çünki bu körpə virion yetkin və yey yoluxdurucu ola bilməyəcək. Bu dərmanların bəzilərini kombinasiya edərək HIV-in replikasiyasını olduqca minimum dərəcəyə endirə bilərik, düzdürmü? Çünki biz onun CD4 hüceyrələrimizə daxil olmasını və replikasiyasını dayandırırıq. Gördüyünüz kimi, biz onu bir neçə yolla dayandıra bilərik. Nəticədə isə qan dövranımızda virus yükü xeyli azalmış olur.